Yezidin vəliəhdliyi üçün hazırlıq. Əqqad yazır: Muaviyyənin məqsədi xilafəti Əməvi səltənətinə çevirmək idi. O, Yezid üçün zəmin hazırlamaq fikrində idi. Qocaldığını başa düşəndə ölümündən qorxdu. Çünki bu zaman məqsədi həyata keçməyə bilərdi. O zaman Mərvan həkimə yazdı ki, cəmaatdan beyət alsın. Mərvan özü də xilafətə tamah saldığı üçün bu işdən boyun qaçırtdı və başqalarını da Yezidin əleyhinə təhrik etdi. Muaviyyə onu işdən kənarlaşdıraraq Səd ibn Əl-Ası onun yerinə təyin etdi və məsələni ona yazdı. Əlbəttə, onun sözünə heç kəs müsbət cavab vermədi. Muaviyyə bir neçə məktub yazdı və Səidə əmr etdi ki, onların birini İmam Hüseynə, birini Abdullah ibn Abbasa, birini Abdullah ibn Zübeyrə, dördüncüsünü isə Abdullah Cəfərə çatdırsın və cavab alsın. O, Səidə yazdı və gərək əzmin möhkəm və niyyətin yaxşı olsun. Dostluq və yumşaqlığı əldən vermə. Hüseyni xüsusilə nəzarətdə saxla və ya yalnız ona möhlət ver, amma nəzarətdə saxla. Səndən ona heç bir ikrahamiz, xoşagəlməz təsir yetişməsin. Çünki onunla Allah Rəsulu arasında yaxınlıq və qohumluq əlaqələri vardır. Onun elə bir böyük haqqı və hüququ vardır ki, heç bir kişi və qadın müsəlman bu haqqı inkar etmir. O, şücaət və igidlik meşəsinin aslanıdır və mən sənin üçün arxayın deyiləm. Yəni, əgər onunla çarpışmaq istəsən, inanmıram ki, ona əl tapa biləsən. Səid cəmaatın, xüsusilə bir neçə nəfərin razılığını əldə etmək üçün çox əziyyət çəkdi. Lakin müvəffəq olmadı. Muaviyyə Məkkəyə getmək niyyəti ilə həm zahirdən, həm də batindən Yezid üçün beyyət almaq fikri ilə Mədinəyə gəldi. Həmin bir neçə nəfəri yanına çağırıb, mülayim formada və ürəkyananlıqla dedi: Mən istəyirəm ki, öz qardaşınız və əminiz oğlu Yezid ilə xilafət adına beyyət edəsiniz. Əlbəttə, işə təyin etmək, işdən azad etmək, vergini toplamaq, malları bölmək sizin ixtiyarınızda olacaq. Xilafətin yalnız adı Yezidin olacaq. İbn Hubeyr dedi: Yaxşısı budur ki, sən ya Peyğəmbər kimi edəsən, yəni o heç kəsi təyin etmədi, ya Əbu Bəkir kimi edəsən ki, öz atasının övladlarından başqasını seçdi, ya da Ömər kimi, işi şuranın öhdəsinə buraxasan. Muaviyyə heçlənib, üz-gözünü turşudaraq dedi: Başqa sözün də varmı? Dedi: Xeyr. O birilərdən soruşdu: Siz necə? Onlar da xeyr deyə cavab verdilər. Dedi: Əcəb, siz mənim həlimliyimdən sui-istifadə edirsiniz. Bəzən mən minbərdən nitq söylədiyim zaman sizlərdən biriniz qalxıb məni təqsib edirsiniz və mən dözürəm. And olsun Allaha, əgər sizlərdən biri mənim bu mövzu barədə sözümü rədd etsə, başına qılınc enməyincə məndən heç bir söz eşitməyəcək. Sonra indiki dildə desək, polis rəisinə əmri verdi ki, onların hər birinin başının üstündə 2 nəfər silahlı məmur saxlasın və göstəriş verdi ki, bunlardan hansı biri mənim sözümü təsdiq və ya təqzib etmək üçün nəsə demək istəsə, boynunu vurun. Bu xəbərdarlıqdan sonra Muaviyyə minbərə çıxdı. Allaha həmsəna etdikdən sonra dedi: Bu adamlar müsəlmanların böyükləri və yaxşılarıdır. Bunların səsi, nəzər və əqidəsi olmadan heç bir iş həyata keçmir. Elə gərəkdir ki, bunların məşvərəti və məsləhəti olmadan heç bir iş yerinə yetirilməsin. Bunların əqidəsi budur ki, Yezidə beyyət olunmalıdır və özləri də beyyət ediblər. Eyni halda Muaviyyə bilirdi ki, bu beyyət etibarsızdır. Buna görə də Yezidə vəsiyyət etdi ki, onun ölümündən sonra onlardan beyyət alsın. Nəfəsul Məhmum kitabında yazıldığı formada. Lakin Yezid cavan və təcrübəsiz olduğu üçün və atasına xidmət etmiş Əmiraz, Ziyad və Müğeyrə kimi müşavirləri olmadığı üçün kobud və sərt hərəkət etdi. O, həmin vaxt Mədinənin valisi olan Vəlid ibn Utbə ibn Əbu Süfyana belə bir məktub yazdı. Hüseyn, Abdullah ibn Ömər və Abdullah ibn Zübeyrdən qəti beyyət aldı. Vəlid məşvərət üçün Mərvanın dalınca adam göndərdi və s. İslamda təəssübkeşliyin ləğv edilməsindən Əməvilərin sui-istifadəsi. Əqqad yazır: İnsanın öz davamlılığını təmin etməsi üçün onun instinkt və təbiətindəki hilələrin ən təəccüblülərindən biri
Əməvilərin Haşimilərlə mübarizəsidir. Onlar Haşimilərə qarşı dəlil gətirirdilər ki, İslamın hökmünə əsasən təəssübkeşlik ləğv olunub və bunun vasitəsilə özlərini qabağa saldılar. Muaviyyənin Ələvilərə qarşı təbliğat müharibəsi. Əqqad yazır, Muaviyyə bilirdi ki, iqtisadi və hərbi intizamı baxımından Əli və Ali Əliyə qalibdir. Lakin şöhrət, məşhurluq və məhəbbət baxımından məğlubdur. Ali Əlini cəlb etmək üçün onlara çoxlu hədiyyə və töhfələr göndərir, pul əsirgəmirdi. Əli haqqında xoş sözləri və duyğuları aradan aparmaq və Əli hökumətini qəlblərdən çıxarmaq üçün təbliğat mübarizəsinə və soyuq müharibəyə başlamışdı. Göstəriş vermişdi ki, minbərlərdə və namazlarda onu lənətləsinlər. Lakin bu iş cəmaatın ona nifrətinin daha da çoxalmasına səbəb oldu. Saxta hədis düzəltmək də təbliğat vasitələrindən biri idi. Zeynəb binti İshaqın əhvalatı. Əqqad yazır, əgər bir çox tarixçilərin nəql etdiyi İshaq qızı Zeynəbin əhvalatı doğru olsa, Hüseyn ilə Yezidin arasındakı ixtilafın səbəblərinə bir səbəb də əlavə olunub. Haşimilərin və Əməvilərin cahiliyyət dövründəki tərbiyəsi. Əqqad yazır, Bəni Haşim dini hakimiyyət sayəsində işləyirdi. Bəni Əbdüşşəms isə cahiliyyət dövründə sələm, malların qiyməti barədə çənəboğaza çıxmaq, cəmaatı aldatmaq, çox alıb az satmaq, eyibli malları başqalarına sırmaqdan ibarət olan ticarət və siyasi hakimiyyət sayəsində işləyirdi. Buna görə də onların arasında aşkar ixtilafın baş verməsi təəccüblü deyil. Mərdanəlik və doğruçuluq ilə bazar və alverçi əxlaqı arasında, hədəfə çatmaq üçün iman vasitələri ilə hoqqabazlıq vasitələri arasında ixtilaf. Sonra yazır, Bəni Haşimin dini hakimiyyəti əqidəsiz kahinlərin nəzarətçiliyi kimi deyildi. Onlar özləri hamıdan çox Kəbəyə ehtiram göstərir və Allaha hamıdan çox iman bəsləyirdi. Əbdülmüttəlibin öz övladını qurban vermək istəməsi əhvalatı özü bu mətləbə ilk dəlildir. O əlavə olaraq yazır, həmin Haşimi əxlaqı Peyğəmbərliyin zühurundan sonra daha kamil şəkildə sonraki nəsillərdə özünü göstərdi. Belə ki, tarixi oxuduqca görürsən, sanki sonraki əsrlərdə Ali Əli nəslindən kiçik Əlilər meydana gəlmişdi. Əbu Abdullah da Aşura günündən söz açdı. Bu mənada Əli Əkbər və Əbu Abdullahın bu ayəni oxuması diqqətə layiqdir. Sonra Yəhya ibn Ömər Ələvinin əhvalatını nümunə olaraq yad edir. Haşimi əxlaqı və Əməvi əxlaqı. Əqqad yazır, əksinə, Bəni Üməyyəyə nümunəvi əxlaq və dini görkəmindən diqqətə layiq bir şey nəsib olmamışdı. Bəni Haşimin əksinə olaraq, bu nəsildə peyğəmbərlik mənsəbi mövcud deyildi ki, onun səciyyəvi xüsusiyyətləri ilə iftixar etsinlər. Ancaq onların, yəni Bəni Haşimin övladları öz nəsillərindəki peyğəmbərliyin məziyyətləri ilə fəxr edirdilər. Ya heç olmasa onların əlindən yapışsın və yavaş-yavaş onları onlarda olan xüsusiyyətlər ilə fərqli xüsusiyyətlərə tərəf çəksin. Halbuki, peyğəmbərlikdən əvvəl və sonra ticari mənfəətpərəstlik və siyasi tamahdan doğan əməli əxlaq onlara hakim idi. Bu cəhətə görə Bəni Haşimdən bu cür şərafətli əxlaqi məziyyətlərə, Bəni Üməyyədən isə o cür utanma gətirən əxlaqa malik başçılar əmələ gəldi. Onlar Bəni Haşimdən dözüm, səbr, mətanət, zirəklik və xoş düşüncə yayıldı. Bunlardan isə hiyləgərlik, tamah, rahatsevərlik və kefçillik xüsusiyyəti məşhur oldu. Sonra yazır, Hüseyn və Yezid iki soyadın, iki kamil nümunəsidir. Amma bir fərqlə ki, Hüseyn Haşimi fəzilətinə tamamilə malik idi, lakin Yeziddə Əməvilərin yaxşı xasiyyətləri yox idi. Muaviyyənin əxlaqı fəzilət deyildi. Yeri gəlmişkən, məlum olmalıdır ki, şəriət və əql baxımından o, helim və o, səbr fəzilət sayılır ki, yaşamaq üçün alət kimi işlənməsin. Bu, helim və səbr fəzilət, kamal tələb etməkdən və nəfsin şərafətindən doğmuş olsun.
Bir tacir və siyasətçinin öz məqsədinə çatmaq üçün seçdiyi helm və səbr yalnız bir alət və vasitə qədər dəyərlidir. O, nəfsin kamalı və ucalığı, insanlıq və ilahi xilafət məqamının zati dəyəri sayılmaz. Bu incə məsələ çox mühümdür. Bunu əsasən Əməvilərin gözəl əxlaqı dedikdə yalnız maddi gözəlliyi nəzərdə tuturuq. Günümüzdəki həyati və siyasi əxlaq da bu qəbildəndir. Machiavelli və hətta Del Carnegie'nin dediyi əxlaq da həmin qəbildəndir. Bu əxlaqlar ali, əsaslı dəyərlərdən deyil, ticarət, siyasət və yaşamağa yol tapmaqdan doğur. Rəhmaneyi Danışvayaran kitabının 1-ci cildində Heys Beys adlı bəysdə İbn Seyfi kimi tanınan Şafii fəqihlərindən Şəhabəddin Əbülfəvaris Səd İbn Xəllakandan nəql edir ki, Nəsrullah Muhilli ya Musli dedi. Yuxuda Əli ibn Əbu Talibi gördüm və dedim, siz Məkkəni fəth etdiniz və dediniz, hər kəs Əbu Sufyanın evinə girsə amandadır. Lakin onlar övladınla etdiklərini etdilər. Dedi, məgər İbn Seyfinin şeirini eşitməmsən? Dedim, xeyr. Dedi, özündən eşit. Yuxudan qalxıb, Heys Beysin evinə getdim və yuxumu da danışdım. O, uca səslə ağlayaraq dedi, bu şeiri dünən gecə yazdım və and içdi ki, onu heç kəsə oxumamışam. Sonra şeiri oxudu. Burada şeirin mətnini qeyd edirəm. Hakimiyyət bizim əlimizə gəldikdə güzəşt və alicənablıq bizim səciyyəmiz idi. Elə ki, sizin əlinizə çatdı, Əbtəh diyarında qan axdı. Siz əsirləri öldürməyi rəva bildiniz, lakin biz əsirlərin günahından keçib onları bağışladıq. Bizlə sizin aranızda bu fərq kifayətdir ki, küzənin içində nə varsa, o da oradan sızar. İmam Hüseynin əleyhissalamın şərafətli nəsəbi və onun Aşura hadisəsindəki təsiri. Əqqad yazır, Kərbəla hadisəsini analiz edərkən İmam Hüseynin nəsəbi və Peyğəmbər Əkrəmin vəsf olunmaz məhəbbəti məsələsini unutmaq olmaz. Çünki bu meyarı əsas tutaraq tamamilə başa düşə bilərik ki, Yezdin qoşunu necə idealsız və mənfəətpərəst cəmaat idi və ürəyində İmam Hüseynə bəslədiyi ehtiramın əksinə əməl edirdi. Onları 100% etiqadsız və mənfəətpərəst insanlar sırasında yerləşdirən bu xüsusiyyətdir. Peyğəmbərin İmam Hüseynə məhəbbətindən, ona olan məhəbbətini əsas gətirməsindən tarixdə çoxlu əhvalatlar yazılmışdır. İmam Hüseynin Əbu Zərə buyurduğu cümlələr. Əqqada 64-cü səhifədə İmam Hüseynin fəsahətindən yazarkən Əbu Zərə buyurduğu cümlələri qeyd edir. Əmican, Allah hazırki vəziyyəti dəyişməyə qadirdir və Allah hər gün bir işlə məşğuldur. Bu xalq öz dünyasını səndən əsirgədi, sən isə öz dinini onlardan əsirgədin. Həqiqətən sən onların səni məhrum etdiklərindən nə qədər də ehtiyatsızsan. Onlar isə sənin onları məhrum etdiyinə nə qədər də möhtazdırlar. Allahdan səbir və imdad istə və tamahdan, dözümsüzlükdən ona pənah apar ki, səbir, din və kərəmdəndir. Nə tamah ruzini qabağa salır, nə də dözümsüzlük əcəli təxirə salır. Əqqad yazır, həmin gün o həzrətin 30 yaşı var idi. Sanki dünyaya gəldiyi gündən Kərbəlanın ölüm meydanında dünyadan ayrılana qədər bütün həyat şüarını bu bir neçə kəlməyə sığışdırmışdı. Bu şeiri o həzrətdən olduğunu söyləyir. Şeirin mətni belədir. Xaliqə qovuşmaqla məxluqdan ehtiyatsız ol ki, doğruçuya qovuşmaqla yalançıdan ehtiyatsız olasan. Rəhman Allahın fəzlindən ruzi istə ki, Allahdan başqa ruzi verən yoxdur. Hər kəs güman etsə ki, cəmaat onu ehtiyatsız edə bilər. Şübhəsiz, Rəhman Allaha yəqinliyi və xatirzəmliyi yoxdur. Həmçinin, sənin canına and olsun ki, mən Səkinə və Rübabın olduğu evi sevirəm. Mən o ikisini sevirəm və mən bütün əmlakımı onların yolunda verərəm və kiminsə danlağı mənim üçün əhəmiyyət kəsb etmir.